Xəbər verdiyimiz kimi Naxçıvan Muxtar Respublikasının Babək rayonunun inzibati ərazi bölgüsündə qismən dəyişiklik edilir. Qalan Yusuf xəbərinə görə Babək rayonunun Cəhri və Nehrəm kəndlərinə qəsəbə statusu verilməsi təklif edilir. Həmçinin rayonun Babək qəsəbəsinə şəhər statusunun verilməsi gözlənilir. Qeyd edək ki, sənəd Milli Məclisin Regional Məsələlər Komitəsinin iyunun 8-də keçiriləcək iclasına müzakirəyə çıxarılacaq.